Adamlar superlərin təmin elədiyi rahatlıq hissini sevir. Kaş ki, onların törətdiyi poxları biləydin. Cəhənnəm hərc-mərcliyidir. Biz axı yetdiliyik. Bilirsiniz nə eşitmək istəyirəm? Bu həftə kimi xilas eləmişsiniz? Buyurun. Danışın, eşidirəm. Bu anda mən peyda oluram. Niyə peyda olursunuz ki? O uğraşlar yolunu azanda çırpıram onları. Superi çırpmaq olur ki? Bey. Aydındır. Lap yaxşı.